Bayram abhavası Bakının ən gözəl istirahat məkanında indidən duyulur. Dənizkənarı Milli Park 2019-cu ili qarşılamağa hazırlaşır. Yeni ilin gəlişinə sayılı günlər qalmış Dənizkənarı Milli Parkda bayram üçün hazırlıq işlərinə başlanıb. Park boyunca ağaclar çılçıraqlarla bəzədilib, kukla teatrının arxasındakı meydanda isə yolka quraşdırılıb. Dənizkənarı Bulvar İdarəsinin mətbuat xidmətinin rəhbəri Günay Yelmarqızı bildirir ki, yeni il bayramı ilə əlaqədar hazırlıqlar dekabrın 20-sindən sonra başa çatacaq. Dənizkənarı Bulvar İdarəsi artıq xeyli vaxtdır ki, yeni il hazırlıqlarına başlayıb və demək olar ki, tam sürətlə davam edir yeni il hazırlıqları. Kukla teatrının arxasında, elə sizlə hazırda dayandığımız meydanda yolka quraşdırılıb və gördüyünüz kimi yolkanın quraşdırılması prosesi davam edir. Kukla teatrının yanındakı keçiddən başlayaraq bulvarın ərazisinə uzanan hissədə 35 metr uzunluğunda tunel quraşdırılıb. Bulvara gələn turistlərin və şəhər sakinlərinin foto çəkdirməsi üçün də tunelin qurtaracağında təxminən 30 metr məsafədə diametri 5 metr olan işıqlarla bəzədilən şar və yaxınlığında yeni il rəmzi hesab edilən maral qoşulmuş xizək quraşdırılıb. Bütün bulvar ərazisi çılçıraqlarla, bulvar ərazisindəki ağaclar çılçıraqlarla bəzədi. Bulvarda yeni ilin bütün atributlarına, simvollarına rast gəlmək mümkündür. Uşaqların, böyüklərin bayram istirahətini səmərəli keçirməsi üçün, maraqlı keçirməsi üçün bulvar ərazisində hər cür şərait olacaq. Çox gözəl bəzəklər verilib, uşaqlarımız üçün çox gözəl şəraitlər yaradılmışsınız, minnətdarıq. Bütün qonaqlar bura yığışırlar, sevirlər bulvarı, bulvarın böyük tarixi var. Bu il daha çox qəşəngdir, elə bir yolkalar çoxalıb, bax belə arkalar qəşəng, Qız Qalasının yanında, bax burada maral var yolkanın yanında, bu da çox gözəl, həddindən artıq gözəl olub. Bakı şəhərimiz gözəl olur. Qeyd edək ki, əraziyə işıqlarla bəzədilmiş retro maşınlar, iri ölçüdə hədiyyə qutuları və qar adamı qoyulacaq.